Değerli dostlar, hər kəs salamlayıram. Allah hər kəsdən razı olsun. İnşallah videom bəyənib, paylaşaq, daha çox insana geçsin. Sizlər üçün dərman və vitaminləri göstərəcəm. Zəhmət olmasa göstərərdin, Nicat qardaş. Belə möcüzədən başlayaq, çox istəyənlər olur. Azərbaycanın bütün bölgələrinə göndərə bilirik. Poçtuyla və yaxud belə taksi ilə. Qiymət 15 manat, 35 manatdır. Bunun 20 manatlığı da olur, 70 manatlığı da olur. Bunun bu formada. Baxın. Pipetka vasitəsi ilə olanlar da olur, 15 manatdır. Və xəstəliklərin qarşısını almaq üçün və müalicəsi üçün. Halsızlıq, yeməyə qarşı iştahsızlıq, qızdırması olan quşlara 35 manat, quruma, qarın getmə, ani ölmə olanlara 35 manat, qurt dərmanıdır. İndi bu videonun üzərində bir balaca yerləşdirəcəm video, baxarsınız. Bundan vermişdik, düzdür, bir tabletki olaraq bundan vermişdik, bunu da göstərərdik. Qəfəs quşlarına verilir, bu qəfəsdə daha doğrusu saxladığınız göyərçinlərə verilir. Bu tabletka şəklindədir, bu şəklində 12 ədəd olur içərisində. İndi bu videonun üzərinə də yerləşdirəcəm, baxarsınız. Bir tabletka vermişik, quşu nə vəziyyətə gətirib. Bu qurdu quşdan tökdü yerə, baxın bu qurda, gördüyünüz gibi ağ qurdu, 2 dənəsini saldı yerə. Qiymət bu balacalarda 8 manatdır. Deməli, baş dönməsi, qarın getmə, quruma, sonra bu hallar olan, baxın bu hallar olandan sonra verir, boğazda pendirləmə olur, bu nəcisi bu cürlü olanlara. Sonra belə baş dönməsi olanlar həmçinin, qarın getməsi, bax hansı quşlara gedir, papuqay, heyratı, hamısına, baxın baş dönməsi, qarın getməsi olanlar, gözdə olan göz sulanması, bütün qanatlara gedir həmçinin. Dərmanımız çoxdur. İstəyənlər əlaqə saxlasın 070-628-88-03. Baxın burada da tüylərinə işləyir, tüylərin gözəlliyi dekorativ və multivitamin, 13 dənə vitamin var içərisində və bu cür nə? Qızışdırıcı olan, gütə getməyən quşun varsa, qızışdırıcısı budur dərmanı. 250 ədəddir, 15 manatdır bunlar. 500 ədəd, 15 manat. Çoxdur. Yəni əlimizdən gəldiyi qədər gözəl vitaminlər gətiririk sizlərə. Baxın. 30 manatdır, yarım litrdir qabın, biz belə istəmişik, belə gəlir. Bundan əlavə içərisində özün qoruyucusu da olur. Yəni, ola bilər də o qoruyucu cırlar işimizə ehtiyatı alırıq, çünki başımıza gəlibdir. Burada baxın, belə bir vitamin vardır. 4 gün, dahi 4 gün verirsiniz. Quşlarınızı vaksinləmiş olsunuz. İnşallah videomu bəyənək, paylaşaq, daha çox insana geçsin. Bunları Azərbaycan bütün bölgələrinə göndəririk. 070-620-88-03. Çəkək burada Nicat qardaşımızla. Üzüklər, biləziklər, yem qabı, su qabı, hər şey vardır. Dəmirlər 30 qəpik, 20 qəpiyə. Dənə-dənə olsa bu rəhlilər 20 qəpikdir. Belə paçka ilə nömrəsizlər 15 manat, 13 manat nömrəlilərdə ki, nömrəli tapsaq, hə, nömrəlilərdə bunlardır. 15 manatdır. Toyuq üzüyü. Sonra lələkli göyərçinlərin üzüyü. Belə rezin olanlar da vardır. Su qablar. Yem qabları da vardır. Prosto burada bizdə elədir ki, külək imkan vermir. Nicat qardaşının da nömrəsini deyəcəm. 070-685-9947 Azərbaycan bütün bölgələrinə göndərə bilir. Əlimizdən gəldiyi qədər sizlərə də quşları çəkmişik. Quşları izləyək və videonu bəyənək. Şəhb bölməsində də öz fikirlərinizi yazın. Çəkək sizlər üçün qiymətləri soracaq. Rüfət kişinin quşlarıdır. Linlər. Neçə əd edin? 055 640 0754 Rüfət kişindir. Bu taraf daha verir, bu mənə taraftandır. Ağa yaladı. Səndir qardaş, qiymətlər neçədir? Neçə? 5 manatdan. 5 manatdan quşlar. Salam, salam. Buradakılar neçə əddələ? Bir dənə əbrəşdən başqa? Əbrəş 10 manat. Belə pastayanla bu işinə məşğulsansa nömrə də deyə bilərsən, ha? Bazar olsun, dədə. Göy ağbaşlar neçə idi? Kütü 20 manat. Kütü 20 manat. Qarabaşlar? Qarabaşlar 15 manat. 15 manat. Burdaşlar neçə idi?
10 manata var. Baba bu ne içəli baba bu. Bu çəp ola. O çəp 5 manat. Azar olsun. Gəl baxım ona. Sağ ol, nə var nə? Çəfin anlatardı. Yaxşısan. Sağ ol. Hə, yaxşı. Əsas oldu iynəmə dəymə. Hə, var iynən ordadır. Dəyərli dostlar, möcüzə iynəsi də var. Kim istəsə inşallah 070-620-88-03 quşlarınızı vaksinliyə edə bilərsiniz onunla. İnşallah ətraflı məlumat üçün bizə vurarsınız. Qırış, buradakılar neçəyədir? O qırmızı ağbaş 30 qırmızı manatdır, ağbaş 30 manatdır. Erkək, ha? Qarabonlar dəstdir. Cütü 40 manatdır son qiyməti. Cütü 40 manat. Morboyun da dəstə boz quyruqdur 15 manatdır. 15 manat. Oradakılar da səndir. Həm bir dənə çəkim o tərəfə. Cazib. Hə, burada neçədir qiymət? Gəldiniz, bax qiymətlər 10 manatdan başlayır 30 manata. 10 manat 30 manat arası. Nömrə deyirsən? 70 801 1987. 1987. Bazar olsun qardaş. Ünvandakı Dərnəgül. Neçədir qiymətlər? Necə? Ağlar 25 manat ha. Boynu güzlülər 20 manat. Ağbaş neçəyə? 20. Bunlar da səndir. Hə, bazar olsun kişi. Qırmızı çəp. Sahibi yoxdur. Onlar neçədə ağlar? Güt. Gütü də ha? 1.30 manat qəşəng quşlardan. Böyük daha quş. Neçədə onlar? Kimə? Bilmirəm kimə. Harb, baxım ona. Neçədə versən? 50 manat. 50 manat. Qafas boyu da daha quş. Bu cütü 50 manat. Bunu 25 manat satır. Kimə satır? 17 cütü. 19 cütü. 17 19 Bir dənəsi 50 manat. Bunu firmə satır. Bunu bəs vətəndən alır. Drakonlar. Neçə adı bunlar drakonlar, ağlar? Ağlar 10 manat. 10 manat. Bu bizim mor? Mor 15 manat, göylər cütlü 30 manat. Göylər cütlü. Ağlan bir dənəsi 10 manat da. Bəli. Bazar olsun da. Şimdi ne var ne yok necəsən? Qiymətlər neçədir? Qiymətlər 20-dən başlayır, 15-də qutarır. 20-dən başlayır, üz aşağı 15-də qutarır. 20 manatı hansıdır? 20 manatı indi baxdı. Burada var. Ha, bu tərəfdə səndir. Axır klientinə də. Hə? Belə nömrə deyə bilirsən sən? Nömrə deyirəm. De. 050. 050. 055 582 5167 Bazar olsun. Ünvan araydı. Ünvan aradı sen de. Başkanov. Bazar olsun. Salam necəsiz kardeş? Hansılardı sənçilər? Sizi de sənçilər. Qiymətlər neçədir? 20 manatı hansıdır? 20 manatı bu deyil. Ax. Bu deyil. 20 manat. Burada açılar? 10 manat var. 15 manat. 10 manat 15 manat arası. Pazar olsun kardeş. Böyle istersen nömrə de diyebilirsen. Nömrə 051 645 13 31 ha. Pazar olsun kardeş. Hava soyuqdur deyə quşlar özlərini biraz yıxırlar. Ağbaş. Ağbaş neçədir qardaş? Neçə? 5 manat. Bazar olsun da. Nə idi adı? Vişnovka. Gəlir.
Bura, bura, bura demişdim. Sakallı olan var, deyə bilərəm. Qiymətlər deyə bilirsən? Hər qiymətə var. Bazar olsun hədə. Əbrəşlər neçə idi? 5 əl. 5 manat, 10 manat. Qiymətlər neçə idi deyə bilirsiniz burada? Qiymət 5 manatdan başlayır. 5 manatdan başlayır. Xeyliyyətdə quş vardı. Məsəl üçün də bu qarabaşlar, mor. O ağbaş var ya. 4 manatdan. Sən belə nömrə deyə bilərsən. 055. Hər nişanda vardı. 055. 242. 242. 64, 68. Bazar olsun, qardaş. Ağlar neçəyədir? Çağırma. Ağlar neçəyədir? 50. Ağlar neçədir? 50. Bir dənəsi də şu uzun quşlardan. Neçə tüklər onlar? 18, 19. Qoy onun acəyəm orada. Bazar olsun. Sağ ol da. Almısan? Sağ alıbdır. Bir dənəsini 50 manat dedi qardaş. Göstərmək istəyirəm sizə. Qardaş nömrə deyə bilirsən? Qardaş nömrə deyə bilirsən? 055 827 2850. Qiymət neçədən neçədir burada? Saatla 3 manatdan 15 manata qədər. Boyna əbrəşlər var. Onlar Pakistandır, hə? Hə, Pakistana, Pakistana. Bunu deyirəm, bax buna. Boynu güllü. 15 manat, bazar olsun, elə. Karalar. Neçə əl qiymət bunlarda? 25-ə, 30-a. Bunlar neçə tüytlər bilən? 16-17. 16-17. Bazar olsun, qardaş. İstəsən belə nömrə də deyə bilərsən. De. 070 750 56-57. Pazar olsun. Xəzər qardaşın yanındaq, indi qiymətləri deyəcək, nömrə də deyəcək. Salamu aleykum, əmin qardaş, nə var, nə yaxsana başlayın. Bütün izləyicilərin hamısını salamlayırıq. Yağışlı gündə, amma yenə gəlmişik bazara. Sizlər üçün burada heyvanlar üçün ləvazimatlar var, belə göstərək. Yeni göstərək, su qablarımız gəlib toyuqlar üçün 5 manat edəcək. 5 manata yem qabıdır. 4 litr tutumları var. Üzüklərimiz var burada. Bir ədədi 10 qəpik. Toyuq üzükləri var 50 qəpiyə, 40 qəpiyə toyuq üzükləri. Bu yekə lələkli quşları da gedir ayaqlarına belə deyək. Bunlar da 10 qəpikdir. Alqalardır, simit alqalar. Sonra alüminium üzüklərimiz də var. Üstü yazılı şəkildə 50 ədədi 25 manatdır. Toyuqlar üçün də hamısının üstünə yazdırmaq olur, nömrə yazdırmaq, ad yazdırmaq olur. Üzük qabımız 5 manatdır. Sonra burada fərqli üzüklərimiz də var, kodlu üzüklərimiz də var. Göstərək sizlərə. Gözəldir. 40 qəpikdir bunların bir dənəsi. Sonra qardaşım, cüzələrdə ayaq əyriliyi, papuqaylarda ayaq əyriliyi olur, ayaqla açılır, göyərsinlərdə. Bak, kələpçəsi var burada. Bir dənəsi 40 qəpikdir. Yəni quşların ayağını düzədə bilərsiniz. Sonra yeni gələn papuqa üzüklərimiz var, karella üzükləri. Bax, bunlar karellalar üçündür. Gördüyünüz kimi. Amma balacalar papuqa üçündür. Üstlərinin nömrəsi də yazmaq olur, adı da yazmaq olur, hər şey yazmaq olur. Qiymət dəyişir belə də. Belə hal-hazırda qiymət 30 qəpikdir. 60 qəpik olur. Üstündə nömrə, adı yazılan 60 qəpik olur. Yem qablarımız 7 manata 5 manata. Sonra qəfəslər üçün belə yem qablar yatmışıq. Mükəmməl şəraitdə, mükəmməl. Yəni mən indi hal-hazırda bundan istifadə edirəm qəfəslərdə. Bir dənəsi 10 manatdır. Asmaq da olur, burada asmaq yerləri də var. Sonra pompalarımız var burada, 7 manata, 8 manata. Folluqlarımız 2 manat, 3 manat.
2 manat, 3 manat 50 qəpik kesəsi ilə bir yerdə. Dedim bunu 2 manatdır onlarda. Yumurtaların bir dənəsi 1 manatdır. Göyərçin yumurtası, toyuq yumurtasıdır. Sonra quşu saxlayıb dərman vermək üçün, yedirtmək üçün çox yaxşı, əla bir şeydir. Bunun da qiyməti 10 manatdır qardaş. Tünəkliyimiz 2 manat 50 qəpiyə. 3 manata, 2 manata. Tünəklər 2 manatdır. Su qabımız 7 manata. Şəffaf su qablarımızdan balacası var hal-hazırda burada. 6 manatdır. Onların 3 litriliyi, 5 litriliyi də olur. Yolda da gələcək inşallah. Satılıbdır digərləri. Sonra minerallarımız var qardaşım. Minerallar 7 manat paskası. Opşi paska 7 manatdır. Hal-hazırda qış dövrüdür. Quşlara vacib verilməyi. Hal-hazırda yağışlı dövrüdür. Elə quşlara çölə buraxamırıq. Mütləq verilməlidir. 7 manatdır. Sonra cüzələr üçün su qabı var. 2 manata. 2 manat 50 qəpiyə yem qabıdır. O yem qabından su qabları da var 2 manat 50 qəpiyə. 10 manata aşağı yerdə var 50 santimlikdir. 15 manata 75 santimlikdir aşağı yerdə var. Mineral qablarımız 7 manatdır. Digər şeylər də var, bəzən yatmamışıq. 050 763 4101 nömrəsini əlaqə saxlayıb bunları əldə edə bilərsiniz. Emin qardaşlara təşəkkür edirəm. Kanala abunə olub videoları bəyənməyi unutmayaq. İstəyənlər əlaqə saxlasınlar. Taksi ilə göndərmək olur. Sifarişlər çoxlandı rayonlara göndərə bilirik. Alüminium üzüyləri göstərməyimiz isə alüminium üzüyü hər rəngi olur. Bütün rənglər var demək olar ki. Bunlar belə 30 qəpikdir. Amma yəni üstü yazılı şəkildə 60 qəpik olur. Minimum sifariş 50 ədəddir. Yəni sifarişləri verə bilərsiniz. Bir də belə papuqayları, balalaq balaca göyərsinə getmək üçün şpeyslərimiz var. Ucunda da var. Bir dənə açıb göstərəyim. Bəzi 12 millimdir görürsən. Belə quşların promoy mədəsində belə deyək, 7 mil olur görürsən. Ucunda göstər. 4 manat qiyməti. Bu qədər əlimizdən gəldiyi qədər sizlər üçün təşəkkür edirik. Videonu bəyənərsiniz inşallah.